Hər il olduğu kimi bu ildə Zaqatala rayonunda payızlıq ağac əkini həyata keçirilib. Ondan çox qəsəbə və kənd icra nümayəndəlikləri, bələdiyyə işçiləri, rayon sakinləri bu xeyriyyə aksiyasına həvəslə qoşulub. Gün ərzində davam edən iməcilik çərçivəsində park və xiyabanlarda, magistral yol kənarlarında və digər ərazilərdə yeni müxtəlif növ ağac tinkləri basdırılıb. Yeni tinklər suvarıldıqdan sonra ətrafı hasarlanıb. İri və xırda buynuzlu heyvanların onlara zərər verməməsi üçün tədbirlər görülüb. Bu ağac əkmək yaşıllıqdır, yaşıllıqdır, oksigendir, hava təmizliğidir. Əgər bir dənə problem var bizdə, bir dənə problem odur ki, bu ağacların qorunması məsələsi. Qorunsa, heç olmasa yaxşı olar, ağaclar böyüyər, oksigen verər, təmiz hava olar. Aksiya çərçivəsində ümumilikdə 1500-ə yaxın tink bastırılıb. Yaşıllaşdırma işlərinin gələn həftə ərzində də davam etməsi nəzərdə tutulur. Sevda Rəsulqızı, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.